Əziz dostlar, bu ilin noyabr ayında Sayza 3-cü Maliyyə və İnvestisiya Forumunda görüşəcəyik. Təşkilatı komanda olaraq forumun şüarını bu il gələcək üçün yenilənmə olaraq seçmişik. Forumun məqsədi ölkəmizdə özəl biznes subyektləri və eləcə də dövlət qurumları arasında qarşılıqlı səmərəli əməkdaşlıq mühitinin formalaşdırılmasıdır. Maliyyə dayanaqlığı və səmərəli biznes mühiti, investisiya mühiti gələcəyimizin təminatçısıdır. Gəlin gələcək üçün yenilənmə yolunda bərabər addımlayaq. Ölkəmizdə fəaliyyət göstərən yerli və xarici şirkətləri, eləcə də dövlət qurumlarını Sayza 3-cü Maliyyə və İnvestisiya Forumuna dəstək olmağa, eləcə də aktiv iştirakə səsləyirik. Görüşənədək.